Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Satışa yenə bir iki mərtəbəli evimiz çıxıb. Ev 5 otaqdan ibarətdir. Qoşa daşdan tikilib. Həyəti bağlı bağçalıdır. Hörmətli izləyicilər, buyurun baxın, biz ətraflı məlumat verək. Sona qədər izləyin, bəyənin. Kanalımıza abunə olun, zınqırov işarəsini basın, yeni satışa çıxan evlərdən xəbərdar olun. Kanalımıza daxil olun, videolar bölməsində hər qiymətə evlərimiz var. Bura həyət yanı sahəsidir, haradasa bir sot həyəti var, yaşıllığı var, meyvə ağacları var. Burada bir otaq, kuxna və santar qovşağı var, ayrıca tikilib hazır həyətdə, kirayə vermək üçün yararlıdır. Bura darbaza hissəsidir, giriş hissəsidir. İndi daxil oluruq evin içinə. Bura qladovka hissəsidir. Kombi sistemi hazırdır. Daxil oluruq evin içinə. Bura evin koridor hissəsidir, giriş hissəsidir. Ev təmirlidir. Girən kimi sağ tərəfdə yekə bir zaldır. Haradasa 4 metrəni 7 metriyə bir zalıdır. Ev təmirlidir. Buradan kesən kimi qabaqda üzü. Burada da mətbəxtdir. Buradan haradasa 2.80-i 4 metriyə bir mətbəxidir. Mətbəx mebelləri üstündə təhvil verilir. Bura hamam və sanitar qovşağıdır. Burada təmirlidir. Çıxırıq ikinci mərtəbəyə. Demək, girən kimi, üzbəyə çıxan kimi bir yataq otağı burada yuxarıdadır, dörd otaq da yuxarıdadır. Burada haradasa 4-ün 4-də bir yataq otağıdır. Burada təmirlidir. Bir geniş yataq otağı da buradadır. Burada 4-ün 5-i haradasa yataq otağıdır. Burada genişdir. Burada da bir detski otaqdır. Burada haradasa 3-ün 3.5-a bir yataq otağıdır. Burada təmirlidir. Balkona çıxan yolun içində burada da bir dənə bir otaq var. Burada detski otaq sayılır demək olar. Burada təmirlidir. Qapsız arxalı bir otaqdır. Buradan da balkona çıxışdır. Burada həyəti, bacası tam çəkirəm. Diqqətinə baxın. İkinci mərtəbədə də əlavə yenə hamam və santar qovşağı var ayrıca. Burada təmirlidir. Hmm.